mənə deyənlər İstanbulda Türkiyə-İslam Əməkdaşlıq Təşkilatının fövqəladə zirvə toplantısı keçirilibdir. Azərbaycan Prezidentinin iştirak etdiyi toplantıda gözləntilər nə idi, nəticə nə oldu? Bilirsiniz, Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump qüdsü İsrailin paytaxtı elan etdikdən sonra bu beynəlxalq aləmdə şok effekti yarandı. Müslüman ölkələri, hətta Avropa ölkələri bunun əleyhinə çıxdı. Və hal-hazırda İslam Əməkdaşlıq Təşkilatının dönəm başqanı Türkiyə olduğundan, Türkiyə Cumhurbaşqanı toplantını İstanbulda təşkil etdi və Müslüman dövlət başçılarını İstanbula dəvət etdi. Amma maraqlıdır ki, bəzi dövlət başçıları toplantıya qatılmadı. Məsələn, Misirin prezidenti gəlmədi. Misirlə Türkiyə arasında münasibətlərdə problem var. Səudiyyə Ərəbistanın kralı gəlmədi. Azərbaycan dövlət başçısı həmin toplantıda iştirak etdi və qərara dəstək verdi. Qərar da bundan ibarət oldu ki, İslam Əməkdaşlıq Təşkilatı üzv dövlətlər Şərqi Qüdsü Fələstin paytaxtı kimi tanıyırlar. Amma məsələ burasındadır ki, yəni Trumpın qərarı və İslam Əməkdaşlıq Təşkilatının qərarı bir müddətdən sonra yəqin ki, unudulacaq. Əsas odur ki, Fələstin problemi necə həll olunacaq? Yəni, reallıq bundan ibarət ki, orada münaqişə var, İsrail Fələstin dövlətini tanımır və Qudsun tamamına iddialıdır. Bu məsələ necə həll olunur? O ki, qaldı Azərbaycanın mövqeyini. Mən düşünürəm ki, Azərbaycanın mövqeyi doğrudur, balanslı mövqeyidir. Bəli, biz Fələstinin müstəqilliyini tanıyırıq, dəstəkləyirik, amma bizim eyni zamanda İsraillə də əlaqələrimiz var. İsraildən silah alırıq, İsraillə neft satırıq. Bəli, BMT qətnamələrini də dəstəkləyirik Fələstinlə bağlı. Amma yenə də eyni zamanda biz Türkiyəyə qədər İsraillə münasibətləri gərginləşdirə bilmərik, çünki bu bizim milli və təhlükəsiz maraqlarımıza cavab vermir. Bu 8-ci dəfə Erdoğanla Putin görüşürlər. Son bir ayda 300 dəfə də görüşdülər, 2 gündən öncə. Putin Qarabağ məsələsində aparıcı rol oynamaq üçün Ankara'ya şans tanıya bilər mi? Putin çox maraqlı bir səfər trayektoriyası oldu. Bir gündə 3 işgüzar səfər reallaşdı. Əvvəlcə Suriyaya gəldi və terror üzərində qələbəni vurğuladı və bunda haradasa haqlıdır. 2 il öncə Rusiya bu müharibəyə qatılmasaydı, bəlkə də Suriya terrorçularının əlinə keçərdi və Bəşər Əsəd hakimiyyətinə də son qoyulardı. Daha sonra Misirə getdi və son dayanacağı Türkiyədir. Türkiyədə bir çox məsələlər müzakirə olundu. Elə Suriyadakı əməkdaşlıq, terrora qarşı birgə mübarizə, sonra ikili əməkdaşlığa aid çoxlu layihələr var. Amma yenə də Qarabağla bağlı elə bir ciddi fikir mübadiləsi olmadı. Niyə? Çünki Putin Qarabağı Erdoğanla müzakirə etmək istəmir, həvəs göstərmir. Erdoğan hər dəfə bu məsələni qaldırdıqca ona çox qeyri-müəyyən cavablar verir. Ona görə hesab edirəm ki, Erdoğan bu dəfə özü də bu məsələyə toxunmadı. Çünki görəndə ki, qarşı tərəfin marağı, həvəsi yoxdur. Özü də bu məsələni qaldırmadı. Çünki Rusiya cənubi bölgəyə tək nəzarət etmək istəyir. Kimləsə bölüşmək istəmir. Dağlıq Qarabağ münaqişəsi üzərindən həm Azərbaycana, həm də Ermənistana təsir edir. Bu təsir alətini əldən verməmək üçün də Türkiyə bu məsələ ətrafında müzakirələr aparmır. Ola bilər. Dekabrın 5-də Avropa Şurasında İlqar Məmmədovla bağlı məsələ müzakirə olunub. Prezident köməkçisi Novruz Məmmədov bildirib bu məsələ ilə bağlı. 2017-ci il dekabrın 1-nə itibarən İlqar Məmmədov məhkəməyə müraciət əsasında cəza müddətini seçkisi çəkdiyi üçün şərti azadlığa buraxıla bilər. Bununla yanaşı Azərbaycan tərəfi məsələnin digər həlli yollarına axtarılması üçün konstitutiv danışıqlar gedə bilər. Bu açıqlamaları Şərif Məmmədov Novruz Məmmədovun açıqlaması məndə belə bir güman yaratdı ki, hakimiyyət İlqar Məmmədovu yaxın günlərdə əff edə bilər. Düzdür, İlqar Məmmədov günahsız olduğunu yenə də bildirir. Amma mənə elə gəlir ki, bu ayın sonuna, çünki bizdə dekabrın 31-i Dünya Azərbaycanlıların həmrəyli günü hər zaman əff fərmanı verilir. Böyük ehtimalla İlqar Məmmədov əff fərmanına düşə bilər. Çünki İlqar Məmmədov həbsdə bundan sonra da saxlamaq məncə heç kimin xeyrinə deyil. Azərbaycanla Avropa Şurası arasında münasibətlərin gərginləşməsi də bizim maraqlara cavab vermir. Çünki Azərbaycan Avropa Şurasından çıxsa və yaxud çıxarılsa, bu yalnız bizim düşmənlərimizin işğalçı Ermənistan xeyrinə olacaq. Niyə? Çünki Azərbaycan orada olmasa, Ermənistan Azərbaycan əleyhinə qətnamələr qəbul edə bilər. Halbuki Azərbaycan ordu olduğu müddətdə Avropa Şurasının Qarabağla bağlı çox ədalətli qətnamələri olmuşdu. O başqa məsələ ki, qətnamələr kağız üzərində qaldı, reallaşmadı. Amma İlqar Məmmədova görə, həbsdə olmasına görə Azərbaycanla Avropa Şurasının münasibətlərin gərginləşdirilməsi heç bir yeri yoxdur. Mənə elə gəlir ki, İlqar Məmmədova azadlıq verilməlidir və İlqar Məmmədov bir siyasətçi kimi öz partiyasının başında olmalıdır.